Holk artisti Arif Quliyevin İnşaçılar metrosunun yaxınlığındakı evinin satıldığı haqqında xəbər vermişdik. Moderator azən əldə etdiyi məlumata görə sənətkarın mülkünü tanınmış iş adamı alıb və evə qoyulan qiymətdən də çox məbləğ ödəyib. Sənətkarın oğlu Rövşən Quliyev xəbəri təsdiqləyib. Biz atamla birlikdə 41 ili İnşaçılar metrosunun yaxınlığındakı 5 mərtəbəli binanın 2-ci mərtəbəsində 5 otaqlı mənzildə yaşamışıq. Atamın ölümündən sonra anamla belə qərara gəldik ki, həmin mənzili satıb 2 otaqlı ev alaq. Arzuladığımız kimi də oldu. Əzizimiz Hacı Mays bizə kömək etdi. Həmin evi bizdən alıb onun puluna əvəzində bizim üçün 2 mənzil aldı. Ona sonsuz təşəkkürlərimizi bildiririk. Bu həyatda atamdan sonra bizə kömək, dəstək olan şəxs o oldu. Hazırda satdığımız ev o öz ailəsi ilə birlikdə yaşayır. Hətta deyərdim ki, mənzilin qiymətindən də çox pul ödədi. Atamın sənətinə hörməti var idi, onu çox istəyərdi deyə sənətkarın övladı bildirib. Rövşən Quliyev bildirib ki, ata və anasız yaşamaq onun üçün olduqca ağırdı. Valideyin itkisini Allah heç kimə göstərməsin. Hər bir anımda, hər dəqiqəmdə yadımdadılar. Anam da, atam da oğlumun yuxusuna gəlirlər. Mənim yuxuma çox nadir hallarda gəlirlər. Bu günlərdə atamı ağ kostyumda yuxumda gördüm. Bütün insanlar hər zamankı kimi başına yığılmışdılar. Yanına qalxmaq istirdim, amma qoymurdular. Atam 3, mən 1-ci mərtəbədə idim. Yuxudan aylanda bütün bədəni məzdidir. Demək ki, atam cənnətdədir, yeri rahatdır deyə sənətkarın övladı bildirib. Gəzəlləri oxuyanda muğam özü bir gözəllik tapır, xanəndəyə yol göstərir, aza bilmir. Qəlizdir və öyrənmək çətindir. İndiki dövrdə ona pul verən də yoxdur. Bu sözləri xalq artisti Alim Qasımov izzət şouda danışıb. Xanəndə indi muğam oxuyanların gəzəllərdən istifadə etməməsindən danışıb. İndi toyda ana ölürəm sənin üçün, gəlim qəbrinə, ata gəlim qəbrinə kimi sözlər istəyirlər. Gəzəli başa düşən insanlar azdır. Onun tamaşaçılarını nə toyda, nə məclisdə taparsan. İnkiş Şəf əvvəl kəndlərdə də var idi. Gənc oxuyanlarda günah görmürəm. Oxuyanda qışqırmaqdan qrijə olmuşam. Bir dəfə toyda əlimi qarnıma vurdum ki, daş kim idi. Bu prestdən heç kimdə olmaz. Elə bilirdim xəstəlik tapmışam. Çox əzablı, cəfalı yoldur. Papam həmişə bizə deyirdi ki, siz oğlanlar bilin ki, oxusanız belə alınanıza nözkərlik, köləlik, qulluq yazılıb. Yəni gələcəkdə taleyiniz belə olacaq. Evə də baxmalısan, pazarlığı da etməlisən. Babam da, atam da, mən də belə olmuşam. Bu sözləri xalq artisti İlham Nəmi Kamal Küncbucaq YouTube layihəsində deyib. Aktyor kişilərlə bağlı açıqlaması ilə diqqət çəkib. Azərbaycan kişisi hanbal kimi olmalıdır. Bəli, əsl kişi hanbal olmalıdır və hanbalların qadrını bilmək lazımdır. Amma mən eşidirəm ki, elə xanımlar var, hanbalların qadrını bilmirlər. Ailənin hanbalından danışıram. Ailənin hanbalı ailənin qalxanı, can güdənidir. Qadın da ailənin aşpazı olmalıdır. Azərbaycan kişisi hanbal kimi olmalıdır.